bunu bil və sən xoşbəxt ol inşallah. Vəfa da sağ olsun. Baxmayaraq ki, bütün toy idarə edirdi, gəldi və pul mənim üçün o qədər önəmsiz bir şeydir də. Məcbur sıranda zəng vurdu mənə, kardasan, gəlib elə, mənim üçün pul yox. Mən həmən günü Fatimənin görmək istədiyi ifaçıları oraya gətirdim. İndi Aygün xanım bizim ürəyimizdə hər dəfə ondan atır. Amma Fatimə mənə sözcü deyirdi, kimdən xoşum gəlmiş, sadəcə vəfa görürəm. Eşitdirirdi yəni. Hə, yəni mən də ona, o heç bilmirdi o dekor belə olacaq. Biz 3 gün Niyəlitdə, sağ olsun Yaşar müəllim və onun qızı o dekor üstündə çalışdıq. Mən istədim o xoşbəxt anlarını, atasının, anasının olmadığını hiss eləməsin. Mən onu özüm şahidi oldum. Əslində, bilmirəm bunu açıqlamısan ya yox. Biz əslində qız toyuna da hazırlaşdıq. Bakıda toy olmalıydı. Biz ona hazırlaşdıq və toyluq bunu sadəcə nişan etmək istəyirdi. Kiçik bir məclis olacaqdı. Yəni, bu qədər sənətçi dəvət olunmayacaqdı. Oğlan evinin deməyi ki, bəs biz toyu birbaşa Sabirabadda eləyəcək, Bakıda toy olmayacaq. Toyluqun bütün 3 gün qalmış, bütün planlar alt üst oldu. Toyluq bütün yükün altına necə girdisə, 3 gün demək olar Toyluq restorandan çıxmadı. İşdən çıxdı birbaşa restorana, dekor, görüntü, işıq, bəzək, stollar necə olsun, şamdanlar necə olsun, bütün yükü öz üzərinə götürdü. Mən onda Toyluqun nə qədər həyəcan keçirdiyini gördüm. Birazdan bu haqda danışacağıq. Bizim digər qonağımız da buradadır. Hansı qonağımız ki, dünəndən